Azərbaycan oxusun. Şairin sənətidir, şeirdən çələng toxusun. Bu gözəl şiirlərin çoxdan məstəlib çoxusun. Hüsnünə valih olur, itirir güllər qoxusun. Oldum dillər əzbəri, qoy bütün aləm oxusun. Umma ki, vəsl etdiyin Azərbaycan gözəlləri, ucaldı heykəlini, rəsminə xalça toxusun. Şair, gəl cəhd eləmə yazdığım bu qəzəlləri, dinləsin, like eləsin, Azərbaycan oxusun. Şairin şiirləri bil ki onun haqq səsidir, mühtəşəm qəzəlləri ruhudur, həm nəfəsidir. Vətənin şairləri şeiriyyətin zirvəsidir, onusu İlqar Özü, həm də bu xalqın bəsidir. Onusu İlqaram, əqlim, kəmalım, xalqa xidmət etmək olub amalım. Qeyrətdir, şərəfdir, dövlətim, malım, vətən üçün yaşayan bir insanam mən. Qeyrətdir, şərəfdir, dövlətim, malım, vətən üçün yaşayan bir insanam mən. Vətən üçün yaşayan bir insanam mən.